Keçmiş Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Qulu Bağırov Azərbaycandakı mülk və torpaqlarını satışa çıxarıb. Giləzidə 100 hektar zeytun bağı, möhtəşəm turizm istirahət mərkəzi, Xızıda 6 ağacda 70 hektar meşə ərazisi, dağın üstündə onlarla kotec, Quba Qəşrəş yolunda Qərb Universitetinin adına 60 hektar torpaq sahəsi, ferma içərisində 5 hektarı əhatə edən göl və villalar. Qəbələ, Oğuz, Qax, Zakatalada hektarlarla qoz, şabalıd, fındıq bağları, Astara istisu ərazisində möhtəşəm istirahət mərkəzi. Qeyd edək ki, Hüseyin Qulu Bağırovun övladları hazırda xaricdə məskunlaşıblar və Avropa ölkələrində çoxsaylı şirkətlərin və bir neçə otelin sahibidirlər. Bakı Ağır Cinayətlər Məhkəməsində karantindən öncə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin keçmiş vəzifəli şəxslərinin cinayət işi üzrə karantindən öncə başlanmış yarımçıq məhkəmə prosesi var. Həmin iş üzrə keçmiş nazirin ünvanına ciddi ittihamlar səsləndirilib. Ehtimal ki, onun Azərbaycandakı sərvətini kütləvi şəkildə satışa çıxarması həmin məhkəmə işi ilə bağlıdır. Yaxud da bütün biznesini xaricə köçürmək və bir dəfəli köçmək məqsədi güdür. Nəzərinizə çatdıraq ki, əziz izləyicilər, məlumatı araşdırmaçı jurnalist Cavanşir Həsənli öz Facebook səhifəsində paylaşıb.